Perviz! Perviz! Filik! Aferin! Kim istiyorsan abala. Perviz'i aktaran bibi. Perviz'i. Dayan ne? Gitme dayan geldirem. Sen kimsin abala? Perviz'in dostuyan bibi. Bir yerde türmede yatmışım. Ona 7 il vermişler, bana 9 il. Şimdi çıkmışam, vağzaldan promo geldim onu görmeye. Yoktu Perviz evde. Yoktu abala. O daha gelmeyecek. Bir defalık. Yüzüncü illerin axırlarında yad fikirliliğin formalarından biri kimi kosmopolitizmlə mübarizə kampaniyası ölkədə geniş vüsət almışdı. Xalqlar rəhbərinin göstərişi ilə ideologiya rəhbəri Jdanov nəinki tarixə, hətta ədəbiyyata, musiqiyə, teatr və kinoya da əl gəzdirmişdi. Qərb sənəti qarşısında baş əyənə aman yoxdur. Sovet ziyalılarının istedadlı nümayəndələri yazıçılar, musiqiçilər, naxaləf kosmopolitlər axtarıb tapırdılar. Jdanov xüsusən caz musiqisi üzərinə hücuma keçmişdi. Bu musiqi Sovet ideologiyasına düşmən musiqi, sosialist gerçəkliyini əks etdirməyən musiqi elan edilmişdi. Caz ifaçılarının özlərinə isə həqarətlə varlıların ideyalarının mənəvi ifadəçiləri adı verilmişdi. Bir sözlə, qanlı qadalı 37-ci il yenə ölkənin başı üstünə almışdı. Özünü Respublikanın sahibi adlandırmış Mir Cəfər Bağırov, Azərbaycanda ifritələrin ovlanması kampaniyasını əvvəlki səylə aparırdı. Onun göstərişi ilə partiya aparatının mədəniyyət müəssisələrinin və Xalq Daxili İşlər Komissarlığı orqanlarının fəaliyyəti İdeoloji cəbhənin hər istiqamətində bilavasitə kosmopolitlərin aşkara çıxarıb ifşa edilməsinə yönəlmişdi. Bu fəlakətin qurbanlarından biri də Azərbaycanın görkəmli caz musiqi ifaçısı Pərviz Rüstəmbəyov olmuşdu. Biz, Bağırov zindanının zirzəmilərində məhv olmuş bir insanın faciəli taliyindən, onun əsassız olaraq əks inqilabı cinayətkarlıqda İttiham edilməsindən danışmaq istəyirik. Biz yaşda olan adamlar müharibənin evladları yaxşı xatırlayır. 4 illik aclıq və səfalətdən 1937-38-ci illərin repressiyalarından sonra müharibə cəbhələrində ziyalıların bütöv nəsillərini itirdikdən sonra Bakı yenidən dirçəlməyə başladı. Düzdür, hələ kartiçka sistemi qüvvədə idi, amma səhər saat 6-dan içəri şəhərin darısqal döngələrində bir neçə saat növbəyə durub kommersiya qiymətinə çörək almaq olurdu.
Hələ şəhərin yarısı sırıqlıqda gəzirdi. Amma qapı pəncərələrdən işıq buraxmayan pərdələr götürülmüşdü. Dəniz kənarı bulvar zenit toplarından təmizlənmişdi. Daha gecələr səmada gümüşü aerostatlar görünmürdü. Ən başlıcası isə Bakı mənəvi cəhətdən cana gəlirdi və bu canlanmanın mərkəzi Bakı kinoteatrları idi. Bizi ilk növbədə cəlb edən müharibə vaxtı qənimət olaraq hələ keçirilmiş filmlər deyildi. Düzdür, belə filmlərə bir neçə dəfə baxırdıq. Amma daha çox seans qabağı estrada orkestrlərinin konsertinə baxmağa gedirdik. Bütün kinoteatrlarda konsertlər verilirdi. Nizamidə Pirik Rüstəmbəyevun, Vətəndə Rauf Hacıyevin, Krasnı Vostokda Tofiq Əhmədovun konsertləri olurdu. Əlbəttə biz gənclərin qibləgahı Azərbaycanın ən gözəl musiqiçisi, klarnet çalan saksafonçu Pərviz Rüstəmbəyov idi. Bakılılar onu məhəbbətlə Pirik adlandırmışdılar. Biz Ordubadı adına yay bağına məhz onu dinləməyə gedirdik. Cəmaat, Günəşli Vadənin Serenadası adlı Amerika kinofilmində Glenn Miller'in məşhur musiqisini, Duke Ellington'ın Kervan əsərini, Üzeyir Hacıbəyevin, Tofiq Quliyevin, Niyazinin popülər melodiyalarından hazırlanmış gözəl caz ritimlərini, Azərbaycanın xalq mahnı və rəqslərini Pərvizin ifasında hərarətlə qarşılayırdı. Bu istedadlı ifaçı, həvəskar caz vurğunu, swing üslubunda caz musiqisi improvizasiyasında daha yüksək sənətkarlığa nail olmuşdu və məşhur Amerikalı, bu üslubun kralı sayılan Benny Goodman'dan qətiyyən geri qalmırdı. Caz musiqisinin məşhur bilicisi, bəstəkar Yuri Saulski xatırlayır. Pərvizin ifası adama zövq verirdi. Bizə təəccüblü gəlirdi ki, bu bəstə boylu, cılız gəncdə bu qədər nəfəs hardandı. Nəfəsimizi dərmədən, böyük məftunluqla onun ifasını dinləyirdik. Müharibənin dəhşətlərini görmüş, qələbənin şirinliyini dadmış biz dinləyicilərdən heç birimizin kosmopolitizmdən xəbəri yox idi. Və fikirləşmirdik ki, kimsə vətənpərvər olmaya da bilər. Axı Bakıda elə bir ailə yox idi ki, cəbhəyə ən yaxın adamını yola salmasın. O nəslin gənclərinin qərbə boyun əyməkdə ittiham olunması ən azı azğınlıq idi. Biz ancaq müharibədən, acından, soyuqdan bezmişdik. Birazca yaxşı həyat arzulayırdıq. Burada pis nə vardı ki? Zəmanənin ideoloji fəndlərindən uzaq bu 27 yaşlı caz musiqiçisi nəyə görə rüsva edilmiş, sonra isə həbs olunmuşdu. Bu saralmış üz qabığının yuxarısında həmişəlik saxlanmalı qrifi olan 416 nömrəli cinayət işi, totalitarizm illərində özbaşınalığın və qanunsuzluğun şahididir. İstedadlı caz musiqi ifaçısının günahsız ölümü məhz bu özbaşınalığın nəticəsi olmuşdu. Bu cinayət işi 1949-cu il mayın 27-sində başlamış, həmin ilin sentyabrında bitmişdi. Yox, bu iş bitməmişdi. Onun materialları dağı-daşı dilə gətirər. Müntəzəm musiqi təhsili olmayan Pirik Rüstəmbəyov istedadı ilə diqqəti çoxdan cəlb etmişdi. 1940-cı ildə o Xudorjestvenni kinoteatrında Tofiq Quliyevin dəvəti ilə orkestrdə çalışmağa başlayır. O tanınır və sevilirdi. Bir gün kinoteatrdakı növbəti çıxışından sonra Pərvizin saksafonunu uğurluyurlar. Bu Pərviz üçün faciə olur. Özünə yer tapa bilmir. Ümidini tamam itirir. Lakin bir müddət sonra saksafonu uğurlayan şəxs onun ayağına gəlir. Oğru bu aləti musiqiçilərə satmaq istərkən, saksafonun Pərvizə məxsus olduğunu bilən sənət dostları ona "Kişi ol, malı sahibinə qaytar" dediklərini söyləyir. Ondan üzr istəyib, saksafonu Pərvizə qaytarıb gözdən itir. Pərviz yenidən sevdiyi musiqi alətini qovuşduğu üçün çox sevinir. Müzik.
1944-cü ildə məşhur Eddie Rosner'in Bakıya qastrolları zamanı qonaqda heyrət doğurmuş istedadlı Azərbaycan musiqiçisi, ilk saksafonçu və klarnet çalan kimi onun orkestrinə dəvət olundu. Bu, lap sensasiya idi. Axı dünya şöhrəti qazanmış Rosner yalnız istedadlı adamları öz kollektivinə qəbul edirdi. 22 yaşlı Pərviz üçün Rosner'in dəvəti fərəhli idi və o bu dəvəti sevinclə qəbul etdi. 2 ildən sonra Rüstəmbəyov artıq məşhur musiqiçi kimi Bakıya köçüb, əvvəlcə Krasnı Vostok kinoteatrında, sonra isə Nizami kinoteatrında öz orkestrini yaratdı. Lakin 1949-cu ilin yanvarında o qərbə baş əydiyinə görə işdən çıxarıldı. Bakı bir dəmir yolu vağzalının restoranında işləməyə razı oldu. Rüstəmbəyovun dövlət cinayətində ittiham edilməsi heç bir obyektiv dəlillə sübutə yetirilmədi. Yetirilə də bilməzdi. Zaman və əlavə yoxlamalar göstərdi ki, iş Dövlət Təhlükəsizlik Komitəsinin İstintaq Bölməsinin 1-ci şöbəsinin rəisi Müstəntiq Mayor Niftikov tərəfindən uydurulmuşdu. Bəs Rüstəmbəyov ciddi cəhdlə çalışan dövlət təhlükəsizliyi işçisini necə cəlb etmişdi? O, musiqiçinin xəyanətkarlığını nədə görürdü? Cinayət işindəki materiallar təsdiq edir. Pərviz üzərində iş düz bir ilə hazırlanmışdı. Kosmopolitizmlə mübarizə aparanlar nəyin bahasına olursa olsun, musiqi aləmindən, zərərli qərb sənəti qarşısında əyilən, heç olmasa bir nəfəri tapıb ifşa etmək tapşırığı alanda, məhz o diqqəti cəlb etdi. Bu ittiham üçün Pərviz öz göstəricilərinə görə daha münasib idi. Əvvəla, caz orkestrinə rəhbərlik edirdi. İkincisi, repertuarını aşağı səviyyəli Amerika və İngiltərə caz musiqisi ilə zibilləmişdi. Üçüncüsü, əcnəbilərlə oturub durmuşdu. Rüstəmbəyovu həbs etmək üçün o dövrdə bu üç səbəb kifayət idi. Respublika qəzetində tənqidi bir məqalənin dərc edilməsi bunun üçün formal bəhanə oldu. Məqalədə ümumiyyətlə caz musiqisinə, xüsusən Pərviz Rüstəmbəyevin orkestrinə ədalətsiz qiymət verilirdi və deyilirdi ki, güya o, düşmən qərb ideologiyasının daşıyıcısıdır. Bakı Vağzalı restoranının orkestrinə düşmüş Pərviz, dostları arasında hakimiyyət orqanlarının cəza münasibətindən narazı qaldığını açıq şəkildə deməyə başladı. Razılaşa bilmirdi ki, həyatı qədər sevdiyi caz musiqisini ona necə qadağan etmək olar? Dırnaq arası bu dostlar, vaxtaşırı Dövlət Təhlükəsizlik Komitəsinə məlumat çatdırırdılar. Onun haqqında artıq xeyli material toplanmışdı. 1944-cü ildə Sovet Ordusu Mərkəzi Evinin yay bağında Rosner'in konsertində fasilə zamanı bir ingilis Pərvizə yaxınlaşıb ifasını tərifləmişdi. 1948-ci ildə Moskva mehmanxanasında Pərviz bir Amerikalı ilə eyni stol arxasında əyləşmişdi. İngilis dilini pis bilməyən Pərviz onunla Amerika cazı haqqında söhbət etmişdi. 2 gün sonra onlar yenidən görüşmüşlər. Bu dəfə Amerikalı açıq şəkildə ondan soruşmuşdu ki, Amerikaya getmək, orada cazı dinləmək istəyirmi? Pərviz çəkinə-çəkinə belə bir cavab vermişdi. Əgər göndərsələr, əlbəttə gedərəm. Amerikalı bu arzusunu kağıza yazıb verməyi təklif etmişdi. Pərviz onun niyyətini dərhal başa düşmüş və tez durub getmişdi. Cinayət işinin saralmış səhifələri. İttihamların biri də Vilnüsdə qastrol səfərində olarkən tanıdığı bir zənci ilə çəkdirdiyi fotoşəkil olmuşdu. Bütün materiallar bundan ibarət idi. Müstəntiq Niftikov
düz 7 ay bu material ətrafında vurnuxmuş, Rüstəm bəy və antisovet təbliğatı aparmaqda təqsirini boynuna almağa məcbur etmişdi. Yox, Rüstəm bəyin heç bir günahı yox idi. O nə ağır, nə də yüngül cinayət törətməmişdi. Qəlbimizdə ondan söhbət açmaq arzusu baş qaldırdı. Yaddaşımız sanki dilə gəlib onun haqqında həqiqəti söyləməyi bizdən tələb etdi. Rüstəm bəyin Azərbaycan SSR Daxili İşlər Nazirliyi qoşunlarının hərbi prokuroru vəzifəsini ifa edən Ədliyyə mayoru Ayriyanın 1949-cu il 20 may tarixli sanksiyası ilə həbs etdilər. Qərarda deyilirdi, Rüstəm bəyin antisovet və Amerika pərəst əhval-ruhiyyəli şəxsiyyətdir. Amerikalıların həyatını, məişətini və incəsənətini tərifləyir. Sovet gerçəkliyinə böhtan atır. Gizli surətdə, xarici ölkəyə qaçmaq niyyətindədir. Tezliklə bu qərar o zamanki Dövlət Təhlükəsizliyi Naziri General Yemelyanovun dəhşətli imzası ilə təhqiqat üçün müstəntiq Niftikova verildi. Deməli, əvvəlcə xüsusi materiallar əsasında həbs olunur, sonra da istintaq yolu ilə sübut dəlil toplanılır. Niftikov orkestrin təlaş keçirən bir neçə üzvünü dindirməklə Rüstəm bəyin sübut edə bilmədi ki, o sovet gerçəkliklərinin düşmənidir. Qərbə qaçmaq niyyətində olmuşdur. Kosmopolit kimi orkestrin proqramını başdan başa Amerika musiqisi ilə zibilləmişdi və s. və ilaxır. Əlbəttə müstəntiq Rüstəm bəyin öz günahını tam boynuna alması ilə işi başa çatdırmaq istəyirdi. Amma müqəssir inadla dediyindən əl çəkmirdi. Mən özümü heç bir şeydə günahkar saymıram. Şahidlər yalan deyirlər. Niftikov Niftikova bəlli idi ki, onların ifadələrinin heç bir hüququ əsası yoxdur. Bununla belə, Niftikov günlərlə gecə yarıya dək oturub söz almaq istəyirdi. Necə olub ki, Rüstəm bəyin Eddie Rosner'in caz orkestrində solist olub? Axı Rosner antisovet fəaliyyətində ittiham olunaraq həbs edilmişdi. Rüstəm bəyin onunla məktublaşmışdı mı? Və s. Heç bir yeni məlumat almayan Niftikov, nəhayət 1949-cu il iyunun 7-sində Pərvizə ittihamnamə təqdim etdi. Burada adi qanuna zidd olaraq açıqca əlavə edilmişdi. İş üzrə əsas dəlillər, xüsusi materiallar olduğuna görə və materiallardan məhkəmədə istifadə etmək mümkün olmadığına görə bu iş SSR Dövlət Təhlükəsizliyi Nazirliyi yanında xüsusi müşavirənin müzakirəsinə verilsin. Təklif olunsun ki, Pərviz Rüstəm bəyin İslah Əmək Düşərgəsində saxlanılmaqla 13 il həbs cəzasına məhkum edilsin. Şəhli qanunsuzluq təsəvvür etmək çətindir. Belə sənədlərin müəllifləri ağıllarına belə gətirməzdilər ki, nə baxsa bu özbaşınalıq faktları onların öz xalqına qarşı özlərinin cinayətlərini sübuta yetirəcəkdir. Deməli, Rüstəm bəyin işinin uydurulduğunu aşkara çıxara biləcək məhkəmə yox, qanunsuz, məhkəmədən kənar orqan, Pərviz kimi binəsibləri qiyabı surətdə tərəfləri, şahidləri dəvət etmədən ancaq təqdim olunan siyahı üzrə mühakimə etmişdi. Totalitar rejimin cəza maşını məhz belə işləyirdi. Ümidini itirmiş məhbus intihar etməyə cəhd göstərdi. Bir yandan da vərəm. Həbsxana işçiləri iki dəfə Pərvizi psixiatriya ekspertizasından keçirdilər. Onlar belə hesab edirdilər ki, yalnız psixi cəhətdən sağlam olmayan insan öz həyatına qəsd edə bilər. Amma Pərvizin ağlı başında idi. O, yalnız xəstəliyi ilə əlaqədar xəstəxana şəraitində müalicə olunmasını tələb edirdi. Onu
Bulağın xüsusi düşərgələrindən birinə salmağa tələsirdilər. Amma ölüm onu bu dəhşətdən xilas etdi. Rüstəmbəyevun işi xüsusi müşavirədə baxılmazdan əvvəl SSR-i hərbi prokurorluğuna verildi. İş ilk dəfə burada boşa çıxdı. Hərbi prokurorluq kifayət qədər dəlil olmadığına görə, Pərvizin vətənə xəyanətdə, cəsusluqda günahkar olduğunu müəyyən edə bilmədi. Buna görə də ittihamnamənin əsas maddəsi ləğv olundu. Lakin antisovet təşviqatı barədə ittiham qüvvədə qalırdı. Düzdür, burada da heç bir sübut yox idi. Buna baxmayaraq, ilkin hökum verildi. İslah əmək düşərgəsində saxlanılmaqla 7 illik həbs cəzası. Ədalətsiz məhkəmə öz qərarını verdi. Amma 1949-cu il dekabrın 24-də Pərviz artıq dünyasını dəyişmişdi. Məhkəməyə bir neçə saat qalmış, səhər saat 3:50 dəqiqədə Azərbaycan Dövlət Təhlükəsizlik Nazirliyinin daxili həbsxanasında 877 nömrəli məhbus Pərviz Rüstəmbəyov müəmmalı şəraitdə ağciyər vərəmindən vəfat etmişdi. Həbsxana əməkdaşlarının tərtib etdiyi aqda deyilirdi. Meyitin müayənəsi zamanı intihar əlamətləri aşkar edilməmişdi. Bu vəziyyət şübhə doğurur. Axı məhbusun ağciyəri vərəmindən ölməsi faktını təsdiq etməkdən başqa, həbsxana təbiblərinə Pərvizin ölümcül xəstəlik diaqnozunun məlum olub-olmadığını təsdiq edən başqa bir sənəd də lazım idi. İşdə, Pərvizin həbsxananın xəstəxanasında məhz bu xəstəliklə əlaqədar müalicə olunduğu barədə material yoxdur. Meyitin yarılması haqqında 1949-cu il 25 dekabr tarixli 15 nömrəli protokolun əsli də yoxdur. Nədənsə meyit, qanuna uyğun olaraq məhkəmə tibbi ekspert tərəfindən deyil, həbsxananın həkimi mayor Xarazyan tərəfindən yarılmışdı. Bəlkə Pərvizin bacısı Firə xanım Rüstəmbəyeva doğrudan da haqlıdır. Ola bilsin ki, Pərviz ona deyildiyi kimi bir parça paltar sabunu udmaqla həyatını qəsd etmişdi. Onun meyitini bastırmaq üçün qohumlarına verməmişdilər. Hətta vəfat etməsini uzun müddət ailəsindən gizlətmişdilər. Yalnız 1950-ci ilin aprelində SSR-i Dövlət Təhlükəsizliyi Nazirliyinin yanında xüsusi müşavirə, tələm-tələsik özünün 1949-cu il 24 dekabr tarixli qərarını ləğv etdi və Rüstəmbəyevun ölümü ilə əlaqədar onun işinə xitam verdi. Ara sakitləşdikdən sonra Pərvizin anası müvafiq orqanlara məktub göndərdi. O yazırdı, 1949-cu ildə Dövlət Təhlükəsizliyi Nazirliyinin orqanları yeganə oğlum və evimin dirəyi Pərviz Rüstəmbəyevu təcrid edib. Onun 27 yaşı vardı, musiqiçi idi. Oğlumun həbsə alınması səbəbini öyrənmək məqsədi ilə dəfələrlə Dövlət Təhlükəsizliyi Nazirliyinə müraciət etməyim heç bir nəticə verməmişdi. 1949-cu il dekabrın 25-də növbəti yemək göndərən gün mənə dedilər ki, oğlumu sürgün ediblər və yerini o özü məktubunda yazacaq. Ana ürəyim xəbər verdi ki, burada nə isə var. Yalnız 1950-ci il aprelin 11-də mənə bildirdilər ki, o hələ istintaq altında olarkən 1949-cu ilin dekabrında, yəni həbsə alındığından 7 ay sonra vəfat edib. Mən əminəm ki, oğlum günahkar deyil. Xahiş edirəm, yoxlayın. Bəs məni bastıranda nə edəcək? Harada bastıracaq? Qəbrində olmadı ki, yanında dəfn olunum. ...1957-ci il aprelin 30-da Rüstəmbəyevun anasının şikayətinə əsasən Respublika Prokurorluğu Dövlət Təhlükəsizlik Komitəsinə müraciət edərək əlavə yoxlama aparılmasını xahiş etdi. İş Dövlət Təhlükəsizlik Komitəsinin baş müstəntiqi
Arutyunov'a tapşırıldı. Gözlənilən kimi də oldu. Arutyunov xüsusi canfişanlıq göstərməyib, başdan sovdu formal cavab verdi. Avqustun 14-də Respublika Prokurorluğu yenidən Dövlət Təhlükəsizlik Komitəsinə müraciət edərək bütün şahidlərin təkrar dindirilməsini təkidlə xahiş etdi. İşi yenə də Arutyunova həvalə etdilər. Arutyunov yenə də 1957-ci il noyabrın 3-də yazır ki, xüsusi müşavirənin qərarını dəyişməyə əsas yoxdur və o belə hesab edir ki, hökm qüvvədə qalmalıdır. O zaman Respublika Prokurorunun müavini İsmailov Azərbaycan Ali Məhkəməsinin cinayət işləri üzrə məhkəmə kollegiyasına proses göndərdi. Nəhayət, 1958-ci ilin yanvarın 6-sında təsdiq edildi ki, Pərviz Baxışoğlu Rüstəmbəyov barəsində SSRİ Dövlət Təhlükəsizliyi Nazirliyinin xüsusi müşavirəsinin 1949-cu il 24 dekabr tarixli və 1950-ci il 8 aprel tarixli qərarları ləğv edilməlidir və kifayət qədər dəlil olmadığına görə iş xətm olunmalıdır. Yoxlama doğrudan da ittihamların uydurulduğunu, Niftikovun faktları saxtalaşdırdığını, şahidlərin ifadələrinin təhrif olunduğunu təsdiq etdi. O ölümündən sonra mühakimə olunmuşdu.